Qax rayon polis şöbəsinin təşkilatçılığı ilə də ümumili lider Heydər Əliyevin anadan olmasının 100-cü il dönümünə həsr olunan tədbir keçirilib. Çıxış edənlər ümumili liderin şərəfli və mənalı ömür yolundan, zəngin dövlətçilik təcrübəsindən, Azərbaycan xalqı qarşısındakı misilsiz xidmətlərindən söz açıblar. Məhz ulu öndərin səylərin nəticəsində insan amilinə yüksək dəyər verən hüquq sisteminin yerli qanunvericiliyi bazasının təkmilləşdirilərək mükəmməl formaya salındığı diqqətə çatdırılıb. Sonda ulu öndərin həyat və fəaliyyətindən bəhs edən film nümayiş olunub.